Ha, hörmətli izləyicilər. Bu videoda sizə ESDM-də nə olduğu və ESDM haqqında yaranan suallara cavablandırmaq istəyəcəm. ESDM haqqında yaranan suallar. ESDM nədir? ESDM proqramlaşdırma dilidir. ESDM ilə nələr etmək olar? ESDM kimlər bilməlidir? Kimə sualları cavablandırmaq istəyirəm? İlk öncə ESDM nədir? İngilis dilində ESDM sözünün açılımı hypertext markup language. Yəni hipermətn işarələmə dilidir. HTML veb səhifələri yaratmaq üçün istifadə olunan mətn işarələmə dilidir. HTML ilə veb səhifədə yazılan mətnlərin necə formalaşdırılacağını təsvir edən bir dildir. XML proqramlaşdırma dilidir. XML proqramlaşdırma dili kimi müəyyən edilə bilməs Çünki HTML kodları ilə e, öz özünü işləyən proqramlar yazıla bilmir. Yalnız bu digələrlə edə bilən proqramlar vasitəsilə işləyə bilən proqramlar yazıla bilər. Məs buna görə də HTML proqramlaşdırma dili adlandırmaq olmaz. HTML ilə nəләр etmələr? Əsas tələb mətn, şəkillər, videolar və bunun kimi məlumatları olan səhifələr kimi müxtəlif məlumatları sadəcə əlaqələndirməkdir. Bununla yanaşı, sözü gedən səhifələrdə veb brauzer proqramı tərəfindən düzgün şəkildə göstərilməsi üçün lazimi qaydaları əməl etməkdir. Veb brauzer HTML kodunu oxuyur, şərh edir və göstərir. Buna görə də eyni HTML kodu müxtəlif brauzerlərdə fərqli nəticələr verə bilər. HTML çünnər bilməlidir. Front-end developerlər HTML bilməlidir. Front-end developerlər tərəfindən CSS və JavaScript istifadə edildikdə, HTML vasitəsilə gözəl və dinamik veb saytlar yaradıla bilər. Front-end layihəsi və back-end developerlər də HTML-dən anlayışlı olmalıdır. Videomu izlədiyiniz üçün çox sağ olun. Kanalıma abunə olmağı unutmayın ki, kanalıma abunə olan da yeni faydaları, dəstərləri və videolardan düz çıxış xəbərdar olar.